Rusiya Türkiyə birgə monitorinq mərkəzi atəşkəsə nəzarət edəcək. Halbuki silahlı erməni birləşmələri 10 noyabr bəyannaməsinin 4-cü bəndinə əsasən Rusiya sülhməramlı qüvvələrinin təsir zonasında qalmamalı idi və çıxarılaraq sülhməramlılar onların yerində yerləşməli idi. Əgər erməni silahlı birləşmələri çıxarılsaydı, belə bir atəşkəsə nəzarət birgə monitorinq mərkəzinə ehtiyac olmayacaqdı. Bu fikirləri politoloq Məhəmməd Əsədullazadə deyib. Politoloqun fikrincə Türkiyə sülhməramlı qüvvələri, Rusiya sülhməramlı qüvvələri ilə birgə Laçın dəhlizi və Xankəndində fəaliyyət göstərsəydi, erməni silahlı birləşmələri bu ərazidə qalmayacaqdı. Türkiyə ilk gündən Rusiya ilə birgə sülhməramlı qüvvələr kimi fəaliyyət göstərmək üçün təklif verirdi. Əgər Türkiyə sülhməramlı qüvvələri Rusiya sülhməramlı qüvvələri ilə birgə Laçın dəhlizi və Xankəndində fəaliyyət göstərsəydi, erməni silahlı birləşmələri bu ərazidə qalmayacaqdı. Birgə monitorinq mərkəzində Rusiya və Türkiyə əməkdaşlığı nəticəsində erməni silahlı birləşmələrinin ləğv edilməsinə nail olmaq üçün Bakı və Ankara Rusiya qarşısında bunu tələb etməlidir. Türkiyə çalışacaq ki, silahlı erməni birləşmələri bu ərazilərdən ləğv edilsin. Nə qədər ki silahlı ermənilər var, situasiya gərgin olacaq. Təbii ki, Azərbaycan 2 saata silahlı erməni birləşmələrini ləğv edə bilər. Amma Rusiya burada maraqlı deyil deyə politoloq xüsusi vurğulayıb.